Sən yenə başladın hozu. Hozeli bir oğlandı öyle. Terbiyeli, mədəni yetdi, yerini bilən bir oğlandır. Bildiğin ayın. On kamaz vurdu. Benim atamı vuranı doğruyaram. Bu kadar can güden neye lazımdı? Ne deyim sana? Ne deyim sana? Sen ne deyim sana? Sen muhafizəçilərə nəzarət eləyərsən. Aynur xanıma hücum eləyən olsa, onu basırsan, gözlərin kör eləyirsən. Eyni sənin mənə beş demedin. Yürü! Yürü! Namik Qaraçuxurlu. Gidip hansı bir mühaniyə sponsorluq edirsən pozu? O başında belə vardı, ananas vardı, kəsmişdi bunu. Kaktus başındı, gözdə yaşındı, belin qaşındı. Yani bir adam kimi oturayım ki beyin çönür. Sen, mənim çaxlandı. Bunun yazıq Akifə nə dəxilisi var? O biri Akif da aynı sevib. O biri bacısına məni sevirdi. Ata, gözün aydın. Qızımı tapıb gətirmişəm. Salam. Rahat ölə bilərsən. Kətdə palatka qurmaq üzrə sezon bombardiriydim. Adla deyirdilər Kərim Benzema. Gəl buraya. Gəldim, gəldim. Bu nə qa? Şuluğam da biraz elə şeylərdə şuluğam. Adam balası kimi yer saxlayamayken ortada. Bu dəfə yerim yaxşıdır, değil mi? Tapancağı götürdün. Yox, mən ancaq günü götürmüşəm. Ozu Cangüden komediyası 1 noyabrdan. Park Sinemada baş sponsor Aydin Şirniyatları, sponsorlar Indigo Mətbəsi, Cərrah Oftalmoloq Gülşən Dikmən.